Thank you.
Allah o Zülfiqarın əli ilə ki, Həzrət Əlinin Zülfiqarı ilə Azərbaycanımıza, dini İslamımıza yönələn əlləri, dilləri, qolları Əli ilə, Əli əleyhissalamın əli ilə Allah onların hamısını kəssin. Rəhbərimizin hər yerdə sözü, söhbəti, ondan sonra nətər deyirlər, hər yerdə keçərli olsun, hər yerdə İlahi Rəbbül Aləmi uca olsun. Amin ya Rəbbim. Və həqqi hürməti surətin mübarəkətil Fatihə. Və cəmi şəhidlərlə, məsəlavət. Bismillahirrahmanirrahim. Elhamdülillah, Rəbbil aləmin. Malikin, əmrdin, iyyəkən, nəbəl səqəm, ələyib. Zətən və zinyəm, əmrdin. Bismillahirrahmanirrahim. Allah rəhmət eləsin. Çox söz deyərdik. Sözümüz qutarmazdı. Bunların da bacılarını Allah səbir etsin. Allah səbir et ailəsin. Axalar rəzalına sonra. O gəlin anınıza da rəhmət eləsin. Sağ ol, bala. Allah köməyə olsun. Elə o, burada, bura qayırmaya cuvatda. Qafın. Buna muhafizə qazan. Səbəl. Allah rəhmət. Allah razı olsun. Ölənlərə Allah rəhmət etsin. Allah köməyə versin. Çanada durdum. Bak biz sıxırıq, seni durdum, tək qal orada. Bir analar olsun bir dəsə. Lahi amin bəyək surətin barəkətidir. Fatihə Allah. Allah rəhmət eləsin, Allah qəbul eləsin. Allahumma salli ala Muhammedin və ali Muhammed. Əuzü billahi minəş-şeytanir recim. بسم الله الرحمن الرحيم ياسين صلى الله عليه وآله وسلم القرآن الحكيم إنك لمن المرسلين على صراط مستقيم تنزيل العزيز الرحيم لتنذر قوما ما أنذر آباهم فهم غافلون لقد حق القول يا الله أكثرهم فهم لا يؤمنون إنا جعلنا في أعناقهم أغلالا فهي إلى الأذقان فهم مقمحون وجعلنا من بين أيديهم سدا ومن خلفهم سدا فخشيناهم فهم لا يبصرون وسماهم عليهم أنذرتهم أم لم تنذرهم لا يؤمنون إنما تنذر من اتبع ذكر بخشي الرحمن بالغيب فبشر بكل شيء أحسيناهم في إمام مبين واضرب لهم مثلا أصحاب القرية الزيح المرسلون إذا أرسلنا إليهم اثنين فكذبوهما فأزدنا بثالث فقالوا إنا إليكم مرسلون قالوا ما أنتم إلا بشر مثلنا وما نزل الرحمن من شيء أنتم إلا تكذبون قالوا ربنا يعلم إنا إليكم لمرسلون
وما علينا إلا البلاغ المبين. قالوا إنا تتيرنا بكم لئن لم تنتهوا لنرجمنكم وليمسنكم منا عذاب أليم. قالوا طائركم معكم إن ذكرتم بل أنتم قوم مسرفون. اتبعوا من لا يسألكم أجرا وهم مهتدون. وما لي العبد الذي فترنا وإليه ترجعون. شفاعتهم شيئا ولا ينقذون. إني زل في زلال مبين. إني آمنت بربكم فاسمعوني قيل ادخل الجنة قال يا ليت قومي يعلمون. بما غفرني ربي مزلا من المكرمين. وما أنزلنا إلى قومه من بعده من جند من السماء وما كنا منزلين. إن كانت إلا صيحة واحدة فإذا هم خامدون. يا حسرة على العباد ما أهلكنا قبلهم من القرون أنهم إليهم لا يرجعون. وإن كل لما جمعوا لدينا محضرون. وآية لهم الأرض الميتة أحييناها وأخرجنا منها حبا فمنه يأكلون. وجعلنا فيها جنات من نخيل وأنعاب وفجرنا وجعلناها مما تنبت الأرض ومن أنفسهم ومما لا يعلمون. وآية لهم الليل نسلخ منه النهار فإذا هم مظلمون. والشمس تجري مستقرا لها ذلك تقدير العزيز العليم. وآية لهم أنا حملنا ذريتهم في الفلك المشحون. وخلقنا لهم من مثلهم ما يركبون. وإن نشأ نغرقهم فلا صريخ لهم ولا هم ينقذون. إلا رحمة منا ومتاعا وما خلفكم لعلكم ترحمون. وما تأتيهم من آية من آيات ربهم إلا كانوا عنها مورزين. وإذا قيل لهم انفقوا مما رزقكم الله قال الذين لا في ضلال مبين. ويقولون متى هذا الوعد إن كنتم صادقين. ما ينزلون إلا صيحة واحدة تأخذهم وهم يخصمون. فلا يستطيعون توصية ولا إلى أهلهم يرجعون. ونفخ في الصور فإذا هم من الأجداث إلى ربهم ينسلون. قالوا يا ويلنا من بسنا من مرض لا تجزون إلا ما كنتم تعملون. إن أصحاب الجنة اليوم في شغل إن للرأيك متكئون. لهم فيها فاكهة ولهم ما يدعون. سلام قبلا من رب رحيم. وامتاز اليوم أيها المجرمون. ألم أحد إليكم يا بني آدم لا تبدو شيطان. إنه لكم أدوم جبلا كثيرا فلم تكونوا تجنون. هذه جهنم التي كنتم توعدون. إصلاح اليوم بما كنتم تكفرون. اليوم نخدم على أفواههم وتكلمنا أيديهم وتشهد أرجلهم بما كانوا يكفرون. ومن نمره ونكسه في الحلق فالضايرون. وما علمناه الشر وما ينبغي لحلم إلا ذكر وقرآن مبين. ليعذر من كان حيا ويهلك القوم ولا الكافرين. أفلم يروا أنا خلقنا لهم مما أملت أيدينا الأنعام فهم لها مالكون. غدًا لله حال حتى لأنهم يهتدون. لا يستطيعون نسرهم وهم لهم جند مهتدون. فلا يحزنك غرهم.
قال من يحيي الزام وحي رميم وليحيي الذي انشاها الظلم وهو بكل خلد وليم الذي جعل لكم من الشجر الاخضر نارا فازالتم منه توقدون فسبحان الذي بيده ملكوته كل شيء واليه ترجعون كل شيء هالك الله وزحلكم واليه ترجعون الحمد لله رب العالمين ما كان صلى الله عليه واله وسلم ابا احد من رجالك ولكن رسول الله وخاتم النبيين وكان الله بكل شيء عليما ان الله وملائكته يصلون على النبي يا ايها الذين امنوا صلوا عليه وسلموا تسليما صلوات اللهم صل على محمد وآل محمد إلهي نبدو الإمام حبه فرض علينا لا يواي ولديه حسنا ثم حسينا سادتي آل رسول هو مبسن علينا جمل فمد سعد من حسنة عشرة أين وسلم على شرف الأنبياء والأولياء والمرسلين والحمد لله رب العالمين آمين آمين آيات القرآن وافش مرضانا بآية القرآن وسلم أحيانا بحرمة الزواز ومن النار سترا وحجابا اللهم بغل الوصل سبابا ما قرناه من كتابك الكريم بآيتك العظيم هدية منا واصلة للسلام وعلي المرتز عليه السلام وفاطمة زهراء سيدة نساء العالمين عليه السلام والحسن المصطفى عليه السلام والحسين شهيد بكريم لنا عليه السلام وابا قمة الحجة صلوات الله عليهم اجمعين وإلى أرواح المرحومين المغفورين المعلومين بحق نبينا وآله الطاهرين وبحق سورة المباركة الفاتحة مع الصلوات الله رحمته الله الله قبول له الله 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 Allah sağ olsun. Allah sağ olsun. Allah sağ olsun. Allah بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين يا متني كنا تذكرنا استغفرنا فاتب لسنا ما انت عليهم فايدا لغزوك وعلى الدولين بسم الله الرحمن الرحيم يوم ما كنت ربك تشبه ولا
Ben o hele şimdi nedeni tuturlar. Şimdi yukarı bakıp hükür yukarı bakıyor hala bir yana. Ekalım ya hepsinler. Günde mesela işte etse 20 saat. 20 saat var olsa. Allah Allah Allah. Bu ayda ne var? Allah kabul etsin, Allah rahmet eylesin. Allah sen razı olsun inşallah. Bir zaman sonra Kur'an başlıyor. Gülşeri eşkimdeki gülleri verdim sana, gülleri verdim sana, balamı verdim sana, şahidimi verdim sana. Geldi seda erşeden, gam yeme ey beynava, geldi eval şenceden, gam yeme ey dilberi, balamı verdim bana, meşeri verdim sana. Balamı verdim bize, şehidimi verdim bize, şefayet verdim size, şefayet verdim size, sabir verdim size. Sesledim ey Rabbime, sesledim ey Rabbime, toysuzu verdim sana. Geldi seda eşeden, gem yeme ey dilberi, balamı verdim bana, ekberi verdim sana. Ekber verdim sana, gel yeme ey dilberim, mahşer verdim sana. Ağla ağla, ene bizi yoklayanımız balaz. Amca boy derem, aşık ele bir de gel. Ay bay da amca, ay dede, evvel diye, ay firavan, ay zaman. Ay ağam, ay babegim, ay hilalım maksadım, ay şehidim, ay üçünün şehidim. Eve bana ağabey, yüttüm ne boyu vardım bana. Ne felahlendim, ne seni tokanıya saldım bana. Dilele bile denem, aşık ele bir de gel. Ördek göre bir de gel. Bala götür üzümden niqabı perdenin olar. Bizim ele, bizim eve bir de gel. Dedi Qarabağda talan var. İşte halı hayal, qaram var. Dedi gel ay bala, gel ay bala, ay balalı balalayla ay. Balalar kapıya bakır, ata yolu gözleyin balaya ama. Eleye kızlar gelinler, öz sevgili yarın gözleyin balaya. Götür üzünden yan, o niqabı perdeni balaya. Ele deyir ayağım, ne olur bizim eve bir de gel, bir de gel. Ağaya İmam Yasin, İmam Hüseyin ağamın şərafətiyle, savabıyla şərafətləndirsin. Allah ehsanımızı qəbul eləsin. Allah taala ki, bu məclisi qurmaqda ondan sonra iştirak ediblər, ondan sonra gəliblər, təşrif buyurub gəliblər. Bu anaların Allah səbrini əta eləsin. Əvvəlcə ki, bu məclisi, bu şəhidlərimizi ki, bu qədər qiymətləndirir. Əvvəlcə ki, əlbəttə ki, dahi insanımız, müdrik rəhbərimiz İlham Əliyevin, ondan sonra o xanımının Allah
nəfər deyirlər, hər yerdə səsin uca eləsin, ucadan uca gəlsin ki, biz siz analara, biz elimizə, qadınlarımıza, namusumuza Allah dağla qiymət verir, qoruyur. Allah o balalarımız ki, böyüdür, an verdirirəm bugünün hökmünə, bu əziz bayramımız ki, bilirsiniz ki, bu gözəl gün bizim əziz bayramımızdır. Müqəddəs İslamiyyətdə Həzrət Əli qırmızı təxtə çıxıb ki, ona görə də o bizim bayramımız olur dini müsəlmanda, İslamiyyətdə. O bayramın həqqinə taxta çıxdı, Allah dağla, Xudabən dağla, xəlifə elan olundu. Həməşə rəhbərimizin başını uca eləsin, Allah bu valideynlərə, bacılara səbir ətə eləsin. Bax, bura yığılmışıq, Allahın olsun ki, elə bilirəm ki, biz Kərbəlada yox. Allah bizi, Xudabən dağla, bu əzizlərimizi, balalarımızı, ilahi Kərbəla şəhidi İmam Hüseynlə şərafətləndirir. Allah sizə də Zeynəb xanımın səbirindən əta eləsin, ya Rəsulallah. O Kərbəlanın dahiyana qızı, dahiyana xanımı Həzrəti Zeynəbin səbəbindən, səbirindən versin. Allah qəbul eləsin. Allah köməyin olsun, baba. Sən də çəkirsən, sən də zəhmət çəkirsən. Allah sən də bu əziz gündə bayramı mübarək eləsin. Əmmə yüzib müstərrə izə dayək şeyfi su. Əmmə yüzib müstərrə izə dayək şeyfi su. Əmmə yüzib müstərrə izə dayək şeyfi su. Allah bütün çətin işlərimizi hasan elə. Allah dünyamıza, Allah ölkəmizə, bizim sərvətlərimizə əv zaman əllər özü kəsilsin. Allah evimizə, ocağımıza bu günləri deyir, elim şad, mən şad, obam şad, mən şad. Ondan sonra ölkəm şad, mən şad, qonumum şad, mən şad, ocağım şad, mən şad. Allah hamımızı şad eləsin, Allah şad gündə görsün. Yəni ki, biz balalarımızı, oğul balalarımızı vətənə böyüdürük, oğul balalarımızı vətənə düşməz. Nə deyirik ki, oğlanlarımız, balalarımız düşmən çəpərdə. Allah qala, xudabandaram. Saldat balalarımız sağ gediblər, salamat gəlsinlər. Əskərlərimizi qorusun, zabitlərimizi qorusun, vətənimizi qoruyanları qorusun. Allah qərib olan balalarımızı qorusun, ilah Rəbbin aləmi. Allah bu ehsanımızı qəbul eləsin. Allahım, təqə əbbər, həsən adın, Mosəmin, siyama hazəl ehsan və ilə ərvatil əmvatil səvabə bi həqqə ayətil Qur'an. Burada Qur'an oxundu, qəbr üstə burada tilavət verilir, ehsan elənir, ehsan olunur. İndəllahu yusəlluna əlhənnəbiyyə əyyəhəlləzinə əmənü səlli əleyhim və səllimu. Təslima, təslim elədik. Allah bütün şəhidlərimizə, şəhid anaların səbrinə, bir-birimizə, niyyətimizlə başa dönürəm. Allah qəbul eləsin. Allah dərəcəyə salsın. İlahi, amin, ya Rəsulallah. لهم الليل نسلخ منه النهار فإذا هم مظلمون والشمس تدري المستقر لها ذلك تقدير عزيز عليم والقمر قدرناه منازل حتى عاد كالرجل القديم للشمس ينبغي لها أن تدرك القمر ولا الليل سابق النهار وَكُلٌّ فِي فَلَكٍ يَسْبَحُونَ وَآيَةٌ حَمَلْنَا ذُرِّيَّتَهُمْ فَيَرْكَضُونَ وَإِنَّ شَأْنَ نُغْرِقُهُمْ فَلَا صَرِيخَ لَهُمْ وَلَا هُمْ يُنقَذُونَ إِلَّا رَحْمَةً مِنَّا وَمَتَاعًا لِّلْمُؤْمِنِينَ وَإِذَا قِيلَ لَهُمُ اتَّقُوا مَا بَيْنَ أَيْدِيكُمْ وَمَا وَتَمَحْنَا لَكُمْ مِنَّا فِي زَرَارٍ مُبِينٍ
فيقولون متى هذا الوعد إن كنتم صادقين ما يملكون إلا صيحة واحدة تأخذهم فهم يخصمون فلا يستطيعون توصية ملا إلى أهلهم يرجعون ونفخ في الصور فإذا هم من الأجداث إلى ربهم ينسلون قالوا يا ويلنا من بعثنا من مرقدنا هذا ما بدا الرحمن وصدق المرسلون إن كانت إلا صيحة واحدة فإذا هم جمع لدينا محضرون فاليوم لا تظلم نفس شيئا ولا تجزون إلا ما كنتم تعملون إن أصحاب الجنة اليوم في شغل فاكهون هم عباد الله في ظلال على الأرائك متكئون Allah verenlerdi, rahmet eylesin. Tut çörek geldi, bize kaldı diye. Bismillahirrahmanirrahim. Getir be. Üç tane. Gelin ekip kaçırdı. Bütün devletler yanında həmişə uca eləyinə dinimizin bayrağı bütün dünyada dalğalanmasın Allah bizlərə nəsib qismət eləyinə İlahi Peyğəmbərə xatir bugünkü gündə də bizi qoruyan o müzəffər ordumuzu Ağərfəzə xatir Allah özüm qoruyun İlahi sənin verir Hüseynə xatir qonaqlarımız var qonaqlarımızın da ölənlərinə qəni rəhmət eylə başda müəllim olmaq şərtilə rəhmət eylə Allah sənin verir Hüseynə xatir İlahi sənin verirəm öz böylü qocalığa evladı olmayanlarımıza evlad qismət eylə nə varsında olanlarımıza nəvə qismət eylə ziyarət arasında olanlarımızı ziyarətlə sevindir öz böylü qoca xatir İlahi Peyğəmbərə xatir ruzu dalıcan gedən balalarımıza halal ruzu qismət eylə elm dalıcan gedən balalarımızın işini avand elə İlahi sənin verir Peyğəmbərə xatir kimin evində xəstəsi mərizli şikəsi varsa əbəlfəz ailə ilə özünü şəfa versin İlahi sənin verirəm öz böylü qoca ucalığa o Allah canın sahi salim eləsin o prezidentimizin dəmir umruğun həmişə o bizim düşmənimizin başında eləyir. İlahi sənin verir Peyğəmbərə xatir o Türkiyə qardaş Türkiyə Respublikasındakı təbi fəlakət oldu Allah o Peyğəmbərə xatir o təbi fəlakətdə həlak olan müsəlman bacı qardaşlarımıza özün qəniq rəhmət eləyir. İlahi Peyğəmbərə xatir bizim o Türkiyə ilə qardaşlığımızı əbəlfəzə xatir Allah özün qoru ilə İlahi Peyğəmbərə xatir bu Respublikalarımızın başçıları özün Qədər prezidentimiz və Erdoğan qardaşımızı Allah bir-birindən həmişə rahmehirban eylədilər. İlahi Peyğəmbərə xatir bu işlərdə ki, bizim bu ən böyük düşmənimiz olan ermənilər ki, bu işi başlayıblar Allah bizim yumruğumuzu onların başında eylədilər. İlahi sənin verir Hüseynə xatir, nə qədər ki, bu zamanın, bu xalqın yaxşı yaşamasından ölkə çalışanlar var, əbəlfəzə xatir özün onları qoru ginən, özün onların dayağında dur ginən. İlahi sənin verir Peyğəmbərə xatir, inşallah ki, Azərbaycan müzəffər ordusu qalib gələcək Allahın köməkliyi ilə çox çəkməz ki, o axşam prezidentin çıxışına mən də qulaq astım. Yəni, onlara sərf eləmirsə, sülh müqaviləsi bizə də bilinə biləcəklər. Ona görə ki, bizim yumruğumuz onların başındadır. Allahın bir izzəti cəlalı xatirinə, Allah taala devlətimizi, devlət başçımızı və müzəffər ordumuzu qorusun inşallah. Allah köməkli olsun, Allah ölənlərinizə rəhmət eləsin. Mehman qardaşımız hamıza təşəkkür edir, çox sağ olun deyir, əziyyət çəkmişsiniz. Allah ölənlərinizi rəhmət eləsin. İlahi amin. Allahümme teqabbel cəmiyyül həsənətil müəstinin lasiyyə mühazəli ihsan və bi həqqə ayətil Qur'an və bi həqqə surətil mübarəkətil fatihəmin salavat.
الله الرحمن الرحيم. قل هو الرحمن الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد. اللهم صل على محمد وآل محمد. İlahi amin. Bu günləri bütün şəhidlərimizə ruhlara Allah qalı şad eləsin. Bu anamın da özünə ruhu şad olsun. Onun özünün xanım, gəlin anası ilə bir yerdə, nənə babayın vaxtı ilə ocağında göz olanlar. Cəmiyyən ruhlar şad olsun. Bir əliyim və vəliyim və vəsi və bəhu. Burada verilən insanı insanatı Allah. Sən özün eylə qəhul. Sənsən hər yaranmışın pənahi, 14 məsullarla, 5 kimsələrlə bir yerdə. Allah bunların ruhları olsun bir yerdə. İlahi amin. Abı Kövsərdən sırab, rahat rahat bala. Rahat rahat yatın. Allah qalanları saxlasın. Allah səbir əta eləsin. Allah bu ehsanımızı İmam Hüseyin ağamın ehsanı ilə, İmam Hüseyin ağamın İlahi Rəbbil Aləmin adı ilə şərafətləndirib, qəbul etsin. Surəti mübarəkəti cəmiyyən bir yerdə. Cəmi şəhidlərimizin ruhları, cəmi dünyadan köçənlərimizin ruhları, toysuzlarımızın ruhları, əziz bayramdır, valideynlərimizin ruhu, atanamızın ruhu, bacı qardaşlarımızın ruhları ki, yəni onlar ölməyiblər, ölən biz üçün bir axirətdən, dünyadan xəbərimiz yoxdur. Keçid də ana bətnindən bu dünya, bu dünyadan axirətə. Yəni axirətdə bu nəylə gedəcək, əməlimizlə gedəcək. Salihə əməlimizlə. Allah bizləri başlanmamış axirətlə qovuşdurmasın. Cəmiyyə ruhlar şad olsun, yığılmışıq bu məclisə, bu məclisin səbəbkarı, bu balamın özünün ruhu şad, ahirəti şad, məkanı şad. İcahı Mühəmmədin və Ali, surətin mübarək edir. Fatihə məsələm. Allah qəbul etsin, Allah qəbul etsin, Allah qəbul etsin, Allah qəbul etsin, Allah qəbul geldim. Sağ ol. Sağ ol. İnşallah böyle şey sağ ol. Ben dostumun atası olur. Sabahlar. Evet, sabahlar. Ay, ben o cüzdan özü çeşitli zeminden adam okşayı tutmuşum. He. Reyman Get it!